Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Gəncliyin güzgüsü olan MAQ yenə də efirdədir və biz gənclərin bir araya toplaşdığı, aktiv, yaradıcı gənclərin bir yerə yığışdığı bir məkandan sizi salamlayırıq. Çoxdan da gözlənilən Milli Mun layihəsi haqqında bu gün ətraflı danışacağıq. Burada nələr baş verəcək, nələr, bütün bunlar bizim efirimizdə olacaq. Diqqətiniz bizdə olsun. Biz başladıq. Hörmətli nazirlər, səfirlər, təhsil müəssisəsi rəhbərləri, dəyərli tədbir iştirakçıları, əziz qonaqlar, sizi Milli Mun konfransının açılış mərasimində qarşılamağa şadıq. We are honored and privileged to welcome you to the first national model of the UN conference Milli Mun. Gənclər Azərbaycanın gələcək inkişafı üçün əsas qüvvədir. Bu baxımdan Azərbaycanda gənclərin qərarların qəbul edilməsində fəal iştirakının təmin edilməsi çox vacibdir. Müxtəlif ölkələrin fərqli maraqları və prioritetləri var. Bizim prioritetimiz təhsilli və vətənpərvər gənclər yetişdirməkdir. Gənclər dövlətin mövqeyinin möhkəmləndirilməsinə, həm milli, həm də beynəlxalq səviyyədə ölkənin inkişafına mühüm töhfə verə bilər. Bu konfrans gəncləri yeni fəaliyyətə və yeni nailiyyətlər əldə etməyə həvəsləndirəcək. Gənclər, nəzərinizə çatdırım ki, Milli Mun Azərbaycan dövlət himninin səslənməsi ilə başladı və burada qeyd olundu ki, beynəlxalq təcrübəyə əsasən bugünkü layihədə məhz ingilis dilində aparılacaq və hazırda biz burada rəsmilərin çıxışlarını izləyirik. Ben ilk defa bu kadar büyük bir teşkilat, bu kadar bir organizasyon Azerbaycan'da görüyorum. Biz bundan çok şad olduk ki bu Azerbaycan gençliği BMT'ye sahip çıkar ve onu biz eminiz ki daha yüceltecek ve onun prensiplerine daha yaygın halde itibat gösterecek. Gənclər, nəzərinizə çatdırım ki, Milli Mun'da BMT-nin 5 komitəsinin işi simulyasiya edilir və bugün burada 20-dən çox universitet, akademiya və məktəbdən 350 nəfər gənc iştirak edir. Gənclər, Milli Mun layihəsi çərçivəsində eyni zamanda bir neçə panel həyata keçirilir. Mən isə hazırda üçüncü panelin baş tutduğu auditoriyanın qarşısındayam. Burada da digər maraqlı bir mövzu müzakirə olunur. Müzakirə olunan mövzumuzsa beynəlxalq əlaqələrin inkişafında gənc diplomatların rolu adlanır. Gəlin içəri daxil olaq və nələrin baş verdiyini izləyək. Thank you.
So I'm the chair of the United Nations High Commissioner Committee and Mən Birləşmiş Millətlərin Ali Komissarlığı Komitəsinin rəhbəriyəm. Bizim mövzumuz qaçqınların davam edən böhran vəziyyətinin həlli yollarıdır. 16 nümayəndəmiz var. Onların hər biri çox aktivdirlər və öz mövqe sənədlərini çox yaxşı hazırlayıblar. Düşünürəm ki, bu tədbir hər birimizin inkişafı üçün böyük əhəmiyyətə malikdir. An amazing event that will be really useful for many young talented guys we have now. Panelimiz qeyri-formal təhsil haqqında olacaq. Qeyri-təhsil formal universitetdən kənar tələbələrinin özünün belə deyək, özünün inisiativlərini ortaya qoyub yeni biliklər əldə etməklə bağlıdır. Bu internet vasitəsilə və yaxud beynəlxalq təşkilatlarda, yerli təşkilatlarda hər bir hansı formada yeni biliklərin, yeni bacarıqların əldə edilməsi ilə bağlıdır. Konfransı çərçivəsində bizim komitədə UNESCO-nun baş konfransının simulyasiyası hazırda həyata keçirilir və bu günlərdə çox vacib belə deyək mövzulardan biri olan mədəni irsin və tarixi abidələrin silahlı münaqişələr və müharibə dövründə eləcə də terrorist hücumlarından qorunmasından söhbət gedir. Çox maraqlı mövqelər var ortada. Zərər çəkmiş ölkələr var terroristlərin hücumlarından və onların arasında gedən müzakirələr həqiqətən çox maraqlıdır. Bizim komitet Təhlükəsizlik Şurasının tarixi formatda simulyasiya olunduğu bir komitetdir. Biz burada Dağlıq Qarabağ münaqişəsinin 93 aprel 6-sında olmuş müzakirələrini simulyasiya edirik. Yəni bizim burada məqsədimiz tarixdə olmuş bu müzakirələri təkrarlayaraq fərqli bir nəticənin gəlinə bilməməsinin mümkünlüyünü yoxlamaqdır. Və əsas da ilk öncəki məqsəd odur ki, bunları edərkən həqiqətən də Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT-də hansı tipdə müzakirələr getdi, hansı dövlətlər Azərbaycanı dəstəklədi, yəni bununla bağlı öz biliklərimizi artırmağa çalışacaq. Dostlar, bugün artıq Millimunun 3-cü günündəyik. 350 nəfər gənc seçim, müsahibə və təlim mərhələlərini keçiblər. Bugünsə onların hər biri çox həyəcanlıdırlar. Çünki komitənin ən yaxşı nümayəndəsi, ən yaxşı mövqe sənədi və ən yaxşı debatçısı seçiləcək. Onların kimliyini isə bizi diqqətlə izləsəz görəcəksiniz. Maqlar, hazırda gördüyünüz bu auditoriyada iki komanda müxtəlif qətnamə hazırlayıb çərə təqdim ediblər və çər həmin qətnamələri müzakirə edir. Daha effektiv olan qətnamın qəbul olunacaq. Onlar həyəcanla həmin anı göstərirlər. Biz baxırıq, deyirik ki, 100 müxtəlif qətnamə.
Vüqar, burada hansı ölkəni təmsil edirsən və necə gedir hazırlıq prosesi? Hazırlamısınız yəqin ki, artıq qətnaməni? Hazırlıq hal-hazırda Çil tərəfindən yoxlanır. Mən özüm Cənubi Koreyanı təmsil edirəm. Hal-hazırda Ərəb Əmirliklərindən qızğın müzakirələr aparırdıq ki, görən hansı qətnamə qəbul olunacaq. Hal-hazırda ümumiyyətlə BMT-nin institutlarla reform edilməsi məsələsi gündəmdədir. Bir neçə fikir var, amma bizim mövqeyimiz ondan ibarətdir ki, hal-hazırda görürsünüz, özünüz də görürsünüz ki, Orta Şərqdə qan su yerinə axır və Orta Şərqi Security Council-da Təhlükəsizlik Şurasında təmsil edən bir ölkə yoxdur. Biz ədalətsiz mövqeyə baxırıq buna. Ona görə də öz qətnamamızda təklif eləmişik ki, bizdən də bir ölkə keçsin ora, həmçinin Cənubi Amerikadan və Afrikadan da. Biz deməli Nigeriyanı irəli sürdük qətnaməni də səhləyirik. Bu qətnamə əsaslanaraq BMT-nin deməli Security Council, yəni Təhlükəsizlik Şurasının 5 dənə ölkədən əlavə 5 daha bir ölkə əlavə eləmək istəyirik. Bu G4 ölkələri, yəni Braziliya, Hindistan, Yaponiya və Almaniya və üstəgələk Nigeriya təmsilləsin, permanent state, yəni həmşəri üzvü kimi. Burada bizim hərəmizin bir koalisiya yaratmaq iqtidarındayıq. Yəni biz bir koalisiyaya daxil olmaq üçün özümüzü Kanada daha yaxın hiss etdik. Çünki bəzi Kanadaya daxil olan ölkələr demək olar ki, bu mənim ölkəmin strateji baxımından tərəfdarı olurlar. Çünki bildiyimiz kimi Sudan Afrika üçün və dünya üçün müsəlmanlığın xüsusi bir nöqtəsi hesab olunur, 90% əhalinin müsəlman olduğunu nəzərə alsaq və Avropalıların buna dəstək çıxması, Kanadanın buna dəstək çıxması çox böyük alqışlanır, çox yaxşı alqışlanır. Biz də bu koalisiyaya daxilik. Birləşmiş Millətlər Təşkilatının genişləndirilməsi və müəssisələrin artırılması. Yəni bu mövzu düzün söz bizim yaşımız üçün biraz çətindir, amma təbii ki, gələcəyimiz üçün çox önəmlidir. Yəni gələcək qurmaqda bizə kömək edəcək təbii ki, məsələn, gələcəkdə başqa bir ölkədə təhsil almaq istəsək, məlumatımız daha çox olacaq və düşünürəm ki, gələcək sessiyalara da qatılacağam. Gələcəyin diplomatları üçün bu konfrans çox köməkçil ola bilər. Çünki yəni burada olan hər bir iştirakçının məncə gələcəkdə çox bir avantajı olacaq ki, qəşəng bir diplomat olsunlar. Bildiyimiz kimi bugünün ən aktual mövzularından biri Rusiya-Türk əlaqələridir. Biz də dostlarımızla bu məsələ barəsində müzakirə edirdik. Müzakirədə çox maraqlı fikirlər səsləndirildi və bir diplomat olaraq və bir Azərbaycanlı olaraq öncəliklə biz bu məsələnin tezliklə həll olunmasını istəyirik. Çünki yəni həm bizim Türkiyə ilə əlaqələrimiz çox güclü bağlara dayanır. Həm burada bir neçə məsələni vurğula bilərik. Həmçində Rusiya ilə bizim yaxın qonşuluq əlaqələrimiz var. Bilirsiniz ki, Ukraynada bir neçə problemlər var və biz bunu həll eləmək istəyirik və ölkələrlə danışırıq. Təqdim etmisiniz artıq öz qətnamənizi. Bəs necə düşünürsünüz? Seçilə bilər yoxsa yox? Yəqin, hə. İnanıram, bəli. Daha çox siyasətlə bağlı, eyni zamanda ölkələrimizin mədəniyyəti haqqında danışırıq. Yəni, hər hansı ölkəmizdə hansı daha çox yeməklər, paltarlar, musiqi, rəqslər çalışırıq ki, yəni, yalnız siyasət haqqında deyil, eyni zamanda mədəniyyət haqqında söhbətlər edir. Sən kimsən? Mən Pernun təmsilçisi. Adın nədir? Həsən Mustafa Bəyli. Bəs hansı mövzu üzərində müzakirələr aparırdın? Mən terrorizmin azaldılması üzərində apardım, çünki mənim ölkəmdə terrorizm çoxdur və biz istərdik ki, terrorizm azalsın və beləliklə də sülh qorunsun. Bizim burada əsas işimiz komitələrdə baş verən hadisələri, prosesləri və qəbul olunan qərarları və rezolyusiyaları buradakı ictimaiyyətə çatdırmaqdır. Biz bunları qəzetlər, səhər qəzetləri və səhər xəbərləri vasitəsilə edirik. Bəs ən son çatdırdığınız xəbər hansı olub? Biz operativ işləyirik və hal-hazırda UNESCO-da qəbul olunan rezolyusiya son çatdırdığımız xəbərdir. Maqlar, hazırda bir çox maraqlı müzakirələrin aparıldığı iclas otağının qarşısındayıq. Qısa da olsa 1993-cü ilə səyahət edəcəyik. Nəyə görə? Çünki bu dövrdə məhz BMT-nin Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəbul etdiyi qətnamələrin simulyasiyası həyata keçirilir otaqda. Gəlin gedək görə orada nələr baş verir.
Bildiyiniz kimi 92-ci ildə qəbul olunmuş qətnamələr biz Azərbaycanın xeyrinə qəbul olunmuşdu və bu qətnamələr Dağlıq Qarabağ probleminin dünya ictimaiyyətinə çatdırılması üçün ən layiqli qanunlar idi. Məhz buna görə də gənclər olaraq biz bu 4 qətnamənin indiyə qədər niyə görə yerinə yetirilmədiyini, bəlkə də bu qətnamələrdə başqa punktlar olsaydı, daha yaxşı olardı və indi artıq Qarabağ münaqişəsi sonlanmış olardı deyə düşünürük və ona görə də bu tarixi simulyasiyanı yenidən canlandırmağı qərara almışıq. Maqlar müzakirələr gərgin şəkildə davam edir. Hazırda isə burada səs vermə keçirilir və az öncə qətnamələrdən biri qəbul olundu və gənclər çox böyük sevinç hissi yaşadılar. İndi isə digər qətnamə müzakirə olunur və səs vermə həyata keçirilir. Gəlin diqqətli izləyək. Maqlar artıq yavaş-yavaş layihənin sonlarına doğru yaxınlaşırıq və burada aktiv şəkildə iştirak edən iştirakçılara sertifikat verilir. Məzahir müəllim, xoş gördük sizi. Ümumiyyətlə, gənclərin arasında sizi görmək çox xoşdur, həqiqətən də. Ümumiyyətlə, bu Milli Mum layihəsinin gəncəmizin həyatında hansı əhəmiyyəti var? Çox böyük əhəmiyyəti var. Bilirsiniz ki, bugün Azərbaycanın diplomatiya sahəsində bugünə qədər olan qələbələrinin davamlı olması üçün bizim yeni diplomatlarımıza ehtiyac var ki, məhz o diplomatlar da, mən çox fəxarətlə demək istəyirəm ki, məhz bu toplantılarda, bu təşkil etdiyimiz konfransda cəmləşmişdilər. Mən bu iştirakçıların böyük gələcəyinə inanıram və mən bilirəm ki, bugün bu 4 gün müddətində bu konfransda müxtəlif sahədə, xüsusilə də Azərbaycanın ən böyük problemi olan Dağlıq Qarabağ problemi ətrafında müzakirələrin təşkil olunması, ölkələrin bu məsələyə münasibəti, Azərbaycanın və Azərbaycan mütəxəssislərinin artıq bu məsələlər ətrafında daha böyük bilgilərin əldə etməsi ondan xəbər verir ki, bizim bu gənclərimizə biz arxayın ola bilərik. Onlar sabahın böyük qurucularıdır, sabahın böyük diplomatlarıdır və mən inanıram ki, məhz bu kimi diplomatlarla, bu kimi Azərbaycan gəncliyi ilə biz daha böyük uğurları əldə edəcəyik. Təşəkkür edirəm, çox sağ olun. İncirə xanım, biz hər zaman bilirik ki, Gənclər haradadırsa, Gənclər və İdman Nazirliyi oradadır və onlara hər zaman dəstək olur, öz köməyini hər zaman onların yanında hiss etdirir. Mən istəyərim ki, sizin də Nazirliyin nümayəndəsi olaraq bu tədbir haqqında olan fikirlərinizi öyrənim. Bizim üçün çox vacibdir ki, görülən işlər bir dəfəlik olmasın. Bir maraqlı tədbir kimi olub bitməsin orada, onun əksədası getsin. Gənclər və İdman Nazirliyi olaraq, Azərbaycan hökumətinin nümayəndəsi olaraq ona sevinirəm ki, biz bir bu qədər bacarıqlı, istedadlı gəncləri üzə çıxartdıq və onlara onların bacarığını bir daha göstərə bildik. Layihə düzdür, bugün bitir. Amma Gənclər və İdman Nazirliyi növbəti proqramında da bu layihənin davam etdirilməsini nəzərdə tutur və Azərbaycanın gənc diplomatlarını, gənc beynəlxalq münasibətlər sahəsində mütəxəssislərini bundan sonra da yetişdirməyə, dəstək verməyi özümüzə borc bilirik. Maqlar artıq tədbir yekunlaşır və bu tədbirin ən yaxşıları hazırda mükafatlanır. Gəlin diqqətlə izləyək.
doğru. Toğrul, səni təbrik edirəm ilk öncə ki, yəni ən yaxşı nümayəndə seçildin, həqiqətən də bu uğura layiq idin, belə deyək. Necədir təəssüratların, razı qaldın mı bu tədbirdən ümumiyyətlə? Yo, tədbirin təşkilatçılığı çox yaxşı səviyyədə keçmişdi. Ondan əlavə də ki, əmrəki ümumiyyətçi komitədə özəki çox maraqlı keçdi. Yəni, təəssüratlarım çox pozitivdir. Bəs gözlürdün ki, sən ən yaxşı seçiləcəksən? Açıqın desəm yox, çünki bizim komitədə kifayət qədər çox güclü iştirakçılar var idi. Mənim də iştirakçı işləsi ağlımda idi. Düzü, biraz ona görə təəccüblü oldu. Amma iştirakçılar kifayət qədər güclü idi bizim qrupda. Bu da ona görə də işləməyə daha maraqlı edirdi. Bizim məqsədimiz o idi ki, gənclərimizi beynəlxalq münasibətlər, diplomatiya ilə maraqlanan gənclərimizə bu imkan verək ki, onlar real beynəlxalq təşkilatların iclaslarını öz üzərində təcrübə etsinlər. Və fikrimcə biz bu məqsədə nail olduq. Kifayət qədər namizədlər, kifayət qədər iştirakçılar çox gözəl tərəfdən özlərini nümayiş etdirdilər. İstər xarici dil bilikləri, istər beynəlxalq münasibətlər barədə bilikləri, beynəlxalq təşkilatların və BMT-nin iş prinsipi, funksiyaları, vəzifə, danışıq tərzi çox gözəl bu nümayəndələrimiz var idi və biz çox şad olduq ki, biz həmin bu şəxsləri belə deyək, tapa bildik. Və ümid edirik ki, növbəti bu tip layihələrdə də bu iştirakçıların sayı daha da artacaq və biz daha geniş bir miqyasda bu gənclərimizi cəlb edə biləcəyik. Çünki beynəlxalq münasibətlərlə maraqlanan diplomat, səfir olmaq istəyən, Azərbaycanı xaricdə təmsil etmək istəyən gənclər üçün fikrimizcə bu ən gözəl üsullardan biridir ki, öz bacarıqlarını, öz istəklərini və qabiliyyətlərini artırsınlar. Dostlar, tədbirimizin rəsmi hissəsi başa çatdığına görə artıq deyə bilərik ki, tam əyləncə zamanıdır. Çünki bura gənclər yığılıblar, tədbirimiz mədəniyyət gecəsi ilə davam edir. Hər bir ölkəni təmsil edən komanda çıxıb öz çıxışını göstərir. Sırada isə bu komandadadır. Növbə, gəlin onların çıxışını izləyək. Gənclər Milli Mun layihəsini gördünüz, baxın, bu səhnə ilə sona çatır gənclər, tam olaraq əylənilər, stres atırlar bir növ. Odur ki, biz sizinlə sağollaşırıq, bizə bugünə ayrılan vaxtımız da belə ki, sona çatdı. Ümid edirəm ki, bugünkü efirdən bu layihədə baş verən hər şeyi sizə göstərə bildik. Hər zaman bizimlə qalın, bizi izləməyə davam edin. Bugünlük də bu qədər, hələlik!